Mən fikirləşirəm ki, əgər Rusiya Ukraynada məğlub olsa bu, yəni SSR-nin bilirsiniz dağılması qlobal bir zəlzələ idi. Siyasi bir zəlzələ. Yəni zəlzələdən sonra nə əmələ gəlir? Dağlar əmələ gəlir, dərələr əmələ gəlir, okeanlar əmələ, göl əmələ gəlir hətta. SSR dağıldı, dağlar da əmələ gəldi, göllər də bax belə bu cür bizim kimi belə kiçik Qarabağda məsələn, Almaniya əlindən çıxdı. Macaristan, bütün Şərqi Avropa itirdi, Afrikanı itirdi, itirdi. Bir Kuba qaldı, onu da hiç demək olmaz, bir iki dənə yer. Yəni, əgər sabahları, mənim yəni, gördüyüm oldu, əgər Rusiya, Ukraynada çox böyük məğlubiyyətlə üzləşsə və ya Prigojin üsyanı kimi, qiyamı kimi Rusiyanı sözün əsr mənasında dağılma təhlükəsinə belə gətirib çıxaran bir hadisə baş verirsə, narahat olmayın, Rusiyada bir Kozirev yeni tapacaqlar, bir-bir quzu balası kimi da hamısını imzalayacaq. Mən şəxsi şeyim fikrimdir, bilmirəm deyib, ola bilər praktik. Yəni, Vaqif bəy, orada 102 sayılı da çıxacaq oradan. Şəhər şəkilçisi ilə deyirsiniz, olarsa... Yox, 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 yəni yenə deyirəm, amma proses o yöndəm. Çünki Rusiya, biz İlham bəy, vabah gedib demək olar, yəni. Bütün varını, yoxunu Ukraynaya qoyub. Yəni, adam var, deyir, götürüb, əlində nəyinsə var, bütün fişkaların hamısını qoyub, bank, yəni qoyub Ukraynada. Faktiki budur. Onu görə, hələ bura diqqət eləmir çox. Burada indi bir-iki dənə min, 2000 qüvvəsi var o ayrı. Amma Rusiya fakt budur ki, sanki dövlətçiliyini onun üzərində qurub və çox dəhşətli bir proseslər var. İndi düzü, Hürmətli Anar bəy deyir, mən razıyam bir qismi ilə. Məsələn, o qismi ilə razıyam ki, əslində mənə dediyimi dedi. Biz sülh sazişçi adətən başına döyə-döyə alacaq. Yəni, nəsə olacaq ki, sülh sazişçi deyilən bir şey olacaq. Çünki mən xatırlayıram, Arayik Aratunyan Hadrutu biz azad edilmişdən bir həftə qabaq idi. Hadrutda idi. Burada bir qoca 92-dən qalma 5-6 dənə döyüşçü belə yığmış. Yalvarırdı ki, Hadrut əldən gedir. Heç olmasa siz tərk eləməyin. Bir həftə sonra biz getdiyi Hadrutu azad elədik. Bax, indi də bu əslində mənə açıqınca, məndə biraz həm də bir optimist baxanda mənə bunun bir son çırpınışları kimi gəlir. Çünki son mərcək odur, Rusiyadır. Məhv oluruq. Yəni, çünki onların yiyəsi Rusiyadır. Yiyədən mədət istəyir umurlar. Vulkan partlayacaq. Vulkan da neyinəyəcəksən? Sən neyinəyəcəksən? Nə olacaq? Yəni, əvvəlki dövrlər deyil. O şantajdır. O şantajdır daha doğrusu. Qabaq Livandan gələn ermənilər onlara böyük silah verirdi. SSR orada hərbi bilətlər İlham bəy daha yaxşı bilər mənini. Nə qədər yerlərdən silah alırdılar. İndi fakt budur ki, hər yeri tutulub. Bilirsiniz, hər yeri tutmaq bilirsiniz nə deməkdir? Yəni, bu güllə atasın, bu əvvəl-axır bu maqazində qutaracaq, axı bu sandıqda 30 güllədir, bu nə vaxtsa qutaracaq. Gəlməyəndən sonra, yeni də gəlməyəndən sonra sənin təslim olmaqdan sonra başqa zaten çarən qalmır. Rusiyadan da umduğunu ala bilməyəcək. Az əvvəl Anar bəy də qeyd elədi, amma Rusiya liderinin açıq şəkildə bu məktuba cavab verməsi artıq bir separatçını tərəf kimi görməsi olacaq. Bu o demək ki, Azərbaycan daha yox. İndi Rusiya o halda deyil. Rəsmi cavab olmayacaq. Yox, olmaz hər halda. Rəsmi cavab olmayacaq. Bardalyan vasitəsilə mi cavab gələk? Təmsil olunur. Bax, Vardaniyyə təyin olunan günü, bax, mən sizin efirə yanımırmışsa, bəlkə də sizi ilə. Dedim ki, bu çox başımızı ağırdacaq, həqiqətən ağır. Çünki xeyli prosesi ləngitdi orada Vardaniyyə, bir və ya digər şəkildə. Çünki Vardaniyyə imkan vermədi ki, Dağlıq Qarabağın ermənilərə içərisində bizi ilə kontakt qurmasına heç kimin imkan vermədi. Hər halda Dağlıq Qarabağın... Rusiyanın mövqeyidir. Orada da Rusiyanın mövqeyidir. Rusiya odur da. Yəni, mən neçə bəsin əvvəldə dedim ki, Rusiya nədir? Rusiya dediyiniz xəndək qazır, parçalayır, tərəfləri görüşməyə qoymur. Görüşürsə elə belə masada görüşəcəksən, o nə deyir, ona qulaq asacaqsan, gedir. Sənə də ona da silah satacaq, bir-biri qırdacaqsan, öldürəcəksən. Rusiya budur. Rusiya, bildiyiniz budur, bu ömür boyu bir... Hə, bir şərtlə burada sabit diyorlar ki, SSR-dəki kimi və ya Rusiya imperiyasında olduğu kimi hüquqi olaraq bu torpaqlar ona keçsin. Bunu özləri gizlətmirlər ki. Məsələn, bugün mən Putinin Şanxay Əməkdaşlıq Təşkilatının çıxışına baxdım. Deyir, Qərb deyir, orada deyir, bizə düşmən olan bir dövlət, bizə deyir, müdaxiləyə məcbur. Niyə? Heç bir Ukraynalı sizinlə vuruşmazdı. Yəni, Ukraynanı təsəvvürlə hücum edən budur, xaraba günə qoyan budur, milyonlarla insanları öldürən bunlardır, amma qərb günahkardır.
Rus təfəkkürü budur. Yəni bu biz bildiyimiz Rusiyadır. İmperiyan yəni bizim bildiyimiz Rusiya budur. Yəni mən qırıram, çatıram ama başkası günahkardır. Elə ikinci dünya savaşında elə bir başlamağında Rusiyanın az rolu olmadı. Yəni bu belədir. Onu görə də biz açıq indi yəqin ki bilmirəm. Bu məsələdə yenə deyirəm, əvvəlki şeyə qayıdıram. Mən biraz qlobal düşünürəm. Mənim fikrimcə. Bu fürsətdir. Bu konjunkturada eğer biz həqiqətən həll edəcəyik, biz hərəkətimizi biraz sürətləndirməliyik ve daha qəti hərəkət olunmalıdır. Tabii ki ağılla, düşüncə ilə. Onları elə vəziyyətə qoyulmalıdır ki artık əməliyyatlar labit olsun. İndi bugün Arayik, Arutunyer, Fulka qoy partlasın. Əksinə bu bizim için çok güzel bir fürsət olur. Qoy partlasın görək necə partlayır. Yəni mənim fikrimcə daha çok Rusların o demişəm, xlapuşkanın partlamasından bir fərqli olmaz.